yəni haralısan? Qazaxdansız, Azərbaycanlısız. Elə bildim Rusiyada zaten yaşayırsınız. Ya orada dünyaya gəlmişsiniz. Gözü Azərbaycanlısı bölgələrə bölməyək. Hə, bölməyək, Azərbaycanlı. Bir gəl gedək, bir qazağa bir salam verək. Saz satılandan sonra. Aha, burada görürüm, buradan olan alıcılarımız var. İsteyirlər. Niyə satmırsınız? Razılaşmır. Qardaşla danışmışıq, razılaşmır. Neçə deyirsiniz? Yekun dilinə görə. Mən 5-3 deyirəm. Demirəm iminli olur. 5-3 deyirəm. Qardaşların dediyinlə razılaşmır. Yəni salonun gözü. 300 manat söhbət. Hə. O başdan çəkəcəyik. Getdi. Probka yarandı, probka yarandı. Hə. Hala getdi. Alıcılarımız oradan gəlib? Bəli, bəli. Göranboydan gəliblər. Bu maşın Göranboya getməlidir bu gün. Maşın özü ideal. Bu maşın bugün Göranboya getməlidir. Mənə elə gəlir ki, Söhbət bazarında bax bu şubilidən bir dənədir. Sahibi demişkən, satmaq istədiyi pulu saysalar satacaq. Geçin bir qiymətliyə satar. Geçin. Gəlin razılaşaq. Gəlin razılaşaq. Adamı sallamaq var. Deyin söz olmaz. 4600. Şəxsən belə juhuri üçün azdır. Ya həqiqətən 4000. Azdır. Ay Nazlı xanım. Siz də qərar verin. Ay Nazlı xanım. Ay qazaq. Şuqu nə var ki, yəni içində yəni ona sayılan 5000, bir mənə şuqluya. Eləmə belə ay Nazlı xanım. Kişiləri maşına alaq, yola salaq. Eləmə belə. Qiymətini qaldırma, yendir. Yarısıdır. Mən demirəm. İndi lap sizə havayı da versin öz işidir. Amma yendir qiymətini. Bizə qarşımıza deyirəm. İli var, 2003'dür. Qazaqla 1-5 lira geçsin. Allah Allah. Ölən yeri geçsin. 1-4-6 sayıram bir. Görən bu yaxarım. Yox da var. 4-4-6. 4-8 edir. 4-8. Ortaq məqrəz. 50 dənə qırmızı biz. Nə şiş yansın, nə kebab. 4-8 eləyin, verin geçsin. 300 manat buradan bile getirir. Sizin de gül fətrinizde yani 100 manat getirir. 4900 diyelim. En sonu yani ondan sonra. Hani gören boylu bağları? Ben böyle eyni donadanı. Ne istedim ki kohum çıkacak. Kohum değil mi? Bəli, gören boydan gelen alıcılarımız. Bakırlar, fikirləşirlər. İndi arada neçə manat söhbəti var? 400 manat söhbət edir. Yəni 5 manat, 10 manat, 4 manat. Yəni 400 manat. Pistə çıxmasın, bir belə burada yenilət var. Həqiqətən yəni 4 yarımlıq maşın deyil. Mən deməyim, yəni buradakı millət desin. 400 manat söhbəti var. Motorxana kraskalandır, orada. Çöğünə çıxar çıxar. Qardaş, bax bu maşın nəyini bəyəndin? Bax bazarda bu qədər 06 var da, get ucuzunu da qədər al. Nəyini bəyəndin bax? Qiymətinə görə, qiymətinə görə qiymətin nasıl? Bax nə xoşuna gəldi bu maşın, nə xoşuna gəldi? Get təmiz danışaq. Yəni bazda 06-dır. 06-dır. Bax bazarda çoxdur da bu 06. Yəni bunun xoşa gələn ili, qiyməti, rəngi. İli neçədir? 2003. 2003. Neçə mindən neçə minə düşdü qiyməti də? 5200-dən 5300-dən 5300-dən 5000 düşüb 5000-ə. Sizə nə qədər pul var? 4600. 4600 var. 4600 manat. Bəli dostlar, arada belə bir fərq yoxdur qiymət baxımından. Bəlkə deyirəm bir dosta, tanışa zəng vurub bir üstünü düzəldəsiz. Yox. Heç cürə. Deyirsiniz ki, bu qiymətə satır satsın 4600 verin. Hə, 4600. 4600. Satmırsa? Yox, eyvallah. Kişi də 4900 deyir də. 4-9 deyir. 4-9 deyir sizə. Deyirəm, yəni 5 deyirdim, sizin qədərinizə deyirəm. 100 manatı sizin qədərinizə deyirəm. 4900-də maksimum. Yəni, onun anı söhbət olur. Hə, yox deyir, yox. O dedi, yox. Maşın salonuna baxaq. Açılmır. Qardaş, aç görək. Baxırıq salonuna, siz də yazın dostlar. Siz də yazın dostlar, bax bəyəndinizsə, necə bir maşındır, xoşunuza gəldisə.
qırğın gedir. Maşın üstündə bazarda qırğın gedir. Əməlli başı rəqabət gedir. Neçə bilirlər ki, səni verənə şükür. Bəs, haqq qadan alaram. Qaçanı qovarlar. Hə. Baxın dostlar, qiymət verin, qiymət verin. Mən əlaqə nömrəsini öyrənəcəm. İstəyən olsa zəng vurub əlaqə saxlasın. Artıq onlarca insan toplaşıb başına. Hal-hazırda söhbət edir. Satıcı ilə alıcının arasında 4900 gram boydan gələn izləyici deyir deyə. Sayıram, alıram. Bir qardaş sənə qurban olsun. 5000 maşın var, məsəl üçün eləmi? 4500-ə belə maşın ola bilməz. Sən 4000 deyirsən. 300 manat söhbət var. 300 manat söhbəti var. Vallah maraqlı. Demirsən, orası kodu var. Çıxıram, mənə sağ durma olur. Bak, qabaq.